بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Əziz qardaşlarım, hamınızı eləcə də özümü Allahdan qorxmağa nəsihət edirəm. Bir nemət barədə danışmaq istəyirəm. Bu nemət bu həyatda müsəlman üçün ən böyük nemətdir. Sahabilər hər dəfə bu neməti yada salanda Allaha həm sənə edib deyərdilər. وَمَا كُنَّ لِنَهْتَدِيَ لَوْلَا اَنْ هَدَنَ اللّٰهِ Əgər Allah bizə hidayət verməsəydi, biz bu yola gələ bilməzdik. Sahabilərin əksəriyyəti şirk küfr içində olub. Şirk küfr içində olmayanları da cahil olub, İslamdan xəbərsiz olub. Hamısı da İslama sonradan gəlib. Həddi buluğa çatandan sonra. Ona görə onlar o cahilliyi görüb, sonrakı həyatına şükür edərək, bax, daim belə Allaha həm sənalarla şükür edərdilər ki, Allah-u Teala onlara hidayət verib. Biləsiz, alimlərin gözəl bir sözü var. Deyir ki, Əl-ibrətu bi kəməlin nihayə lə bi nəqsil bidəyə. İbrət naqis başlanğızda yox, kamil sonluqdadır. Hər birinizin, eləcə də bu bizim nəsiyyətimizə dinləyəcək qardaş bacılarımızın əksəriyyətinin əvvəli cahil olub. Sonra Allah onlara hidayət verib, doğru yola yönəldib. Heç bilirsiniz nə baş verir İslama gələndən sonra? İndi deyəcəm, Allahın mərhəmətinin hədsiz, hüdudsuz olduğunu dərk edəcəksiniz. Allah Subhanahu taala Furqan surəsində deyir ki, Yübəddilullahu seyyiətihum ləsənət. O cahil insan ki, İslama qədəm qoyur. Lə iləhə illallah Muhammed Rasulullah'a tələffüz edərək, Allahın təkliyini qəbul edib, Muhammed sallallahu aleyhi ve sellemin Allahın rəsulu olduğunu qəbul edib müsəlman olandan sonra Quranda Allah Teala deyir ki, onların günahlarını bağışlamaqla yanaşı, diqqət edin, o günahları, o cahil vaxt elədikləri günahlar ki var, hamısını savaba çevirir. Yübəddilullah seyyiətuhum ləhsənət. Bu bilirsiniz nə boyda böyük neymətdir. Mərhəmətə baxın. Allah subhanahu teala bütün keçmiş günahları silir. Əməl dəftərin ağappaq, qəlbin ağappaq. Yeni həyata başlayırsan və elədiyin nə qədər günahlar varsa hamısını savaba çevirir. İndi deyəcəm, nə boyda böyük neymət içində olduğunu özünüz dərk edəcəksiniz. Yeryüzündə olan insanların deyilənə görə 7 milyarda yaxın insan var. Üçdə biri bütpərəstdir. Siz əlhəmdülillah bütpərəst deyilsiniz. Allaha şərik qoşmursunuz. Bütə, ağaca, daşa ibadət eləmirsiniz, əlhəmdülillah. O biri üçdə biri kitab əhlidir. Muhammed sallallahu aleyhi ve sellem'i qəbul eləməyən, ona nifrət edən kitab əhli. Siz əlhəmdülillah elələrindən deyilsiniz. Allah onları sevmir. Və yerdə qalan üçdə biri, milyard yarım özünə müsəlman deyən var ki, bir qismi adı müsəlmandır, ibadəti yox, heç bir ibadətlə məşğul dedi, mən müsəlmanam, qəlbimdə iman var, bəsdir. Bir qismi adı müsəlmandır, müsəlman olduğu halda şirk küfür deyir, bidət deyir. Bir qismi adı müsəlmandır, zahiri görünüşü də müsəlmandır. Qadın, uşaq, qocanı öldürməklə müsəlman adına ləkə gətirir. Bir qismi adı müsəlmandır, pul alır, qaytarmır. İçki içir, zina eləyir, oğurluq eləyir, qumar oynayır və bu müsəlmandır. Amma siz müsəlmanlar, sizə ki Allah Subhanahu taala belə hidayət verib, siz Allahın buyruqlarını yerinə yetirirsiniz və qadağalarından çəkinirsiniz, haqq yoldasınız, bu böyük nemətdir, əziz müsəlmanlar. Buna gecə-gündüz şükür eləmək lazımdır. Mən sizin üçün burada ayələri bir yerə yığmışam. Düzdür, Quran oxuyanlarınız bu ayələri Quran oxuyarkən görür, oxuyur. Ayrı-ayrı surələrdədir. Bu, o qədər də insana təsir eləmir. Lakin ayələrin hamısını ardıcıl oxuyanda adama çox təsir eləyir. Sən öz Allahın sənə verdiyi o hidayətin dəyərini bilirsən ki, gör, subhanallah, insanların çoxu, yeryüzündəki insanların çoxu nə gündədir?
Mənə isə Allah Taala nəyi nəsib edib? Ayələri bir-bir oxuyacam, diqqət edin, qardaşlar. Ayələrə baxın. Həqiqətən insanların çoxu günahkardır. Səni isə Allah Taala günahdan qoruyur. Böyük günahlardan qoruyur. İçmirsən, çəkmirsən, narkotik qəbul eləmirsən, zina eləmirsən, oğurluq eləmirsən, qumar oynamırsan, adam öldürmürsən və s. Həqiqətən insanların çoxu ayələrimizdən xəbərsizdir. Sən isə Allahın ayələrindən xəbərdarsan. Bilirsən, qiyamət günü səni nə gözləyir, qəbirdə nə var, nə yox, necə olacaq və s. Bu Quran sənin Rəbbindən gələn haqdır, lakin insanların çoxu bunu bilmir. Amma sən bilirsən ki, Quran nədir? Quran da oxuyursan, Qurandakılara əməl edirsən. Bu nemətdir, nemət. Doğru din budur, lakin insanların çoxu bunu bilmir. İnsanların çoxu İslamdan xəbərsizdir. Göylərdə və yerdə neçə-neçə dəlillər var. Günəş, ay, ulduz, gecə, gündüz, yer, göy, bunlar hamısı Allahın vəhdaniyyətinə dəlil. Lakin insanların çoxu onun yanından üst çevirib gedirlər. Elə belə də olmalıdır. Necə belə olmalıdır? İnsan güya ağıllıdır. Bu lampanı, gördüyünüz bu lampanı düzəldib, icad edib. Lakin lampa enerji ilə işləyir. Müəyyən vaxtdan sonra xarab olur, onu dəyişirsən. Hə? Amma Allah Taala elə bir lampa yaradıb ki, onu lampa da adlandırır ha Quranda. Çıraq adlandırır. Yaranandan indiyə qədər nə hardansa enerji mənbəyə gəlmir ona, xarab da olmur. Bir dənə günəşə baxsan, Allahın qüdrətini dərk eləyəcəksən. Onlar Allahın nemətinin haqqında bildikləri halda onu inkar edirlər. Çoxu kafirdir. Yəni, bir çox insanlar da var ki, haqqı bilir, bilərəkdən haqqa qarşı gedir. Bilərəkdən Allahın düşmənçiliyi edir. Bunlar lap pisdir. Münafiqlər. Biz Quranda insanlar üçün hər cür məsəl müfəssəl izah etdik. Allah Taala məsələn ağza qanadı. Quranda deyir ki, Allah Subhanahu taala ağza qanadı məsəl çəkir. Kafirlər gülür ki, ağza qanad, ağza qanad babbalacı, bunu misal çəkir. Başlayırlar istehza eləməyə Allaha. Gedin açın YouTube-u, yazın ağza qanad, baxın görün nə çıxacaq. Heyrətə gələcəksiniz. Neçə dənə gözü var onun? Neçə dənə ürəyi var? Nə cür, hansı məsafədən qanın təmiz olub olmadığını, onu yararlı olduğunu təyin edir. Sonra inir həmin o qanı içəcəyi yerə. Onu necə dəlir, oradan necə çıxardır qanı. Sonra onu necə laxta, o prosesi görəndə deyəcəksiniz ki, balaca bir həşəratda Allah Taala bunu yaradıb, bu Allahın qüdrətini göstərir. Baxın, özünüz görəcəksiniz. Allahın Rəsulu onlara haqqı gətirdi, lakin onların çoxu haqqı xoşlamır. Bizə Allah nemət bəxş edib, haqqı eşidən kimi qəbul edirik. İnsanların çoxu Rəbbi ilə qarşılaşacağına inanmır. Biz isə bilirik ki, Allahın huzuruna çıxacaq. Qiyamət günü, məhşərdə sorğu-sual olacaq. Yer üzünü gəzib dolaşın və əvvəlkilərin aqibətinin necə olduğuna baxın. Onların çoxu Allaha şərik qoşurdular. Firavun, Nemrut, Qarun, Haman, Əbu Ləhəb, Əbu Cəhəl, indiki dövrdə Lenin, Stalin, Hitler və onlar kimilər. Həqiqətən onlardan əvvəlki nəsillərin çoxu zəlalətə düşmüşdü. Siz isə hidayətdəsiniz. Allah insanlara qarşı lütfkardır, lakin insanların çoxu nankordur, şükür eləmir. Nə qədər nemət verir Allah Taala, oturur deyir ki, bu nədir? Bu nə yaşayışdır? Bu, siz özünüz gedib gəzib görürsünüz, dünyanı gəzirsiniz, görürsünüz insanlar necə nankordur. Halbuki, gündəlik yeməyin varsa, buna şükür eləməlisən. Əminəmanlı yerdə yaşayırsansa, başına bomba yağmırsa, buna şükür eləməlisən. Canın sağlamdırsa, buna şükür eləməlisən. Mərhəmətli və rəhmli Allah tərəfindən nazil edilmiş ayələr, yəni Quran, müfəssəl izah edilmiş ərəbcə, bilən cəmaat üçün bir kitabdır. Onun qədrini bilən adamlar üçün. Həm müjdə verir, həm də xəbərdar edir. Lakin insanların çoxu ondan üst çevirib haqqı qəbul eləmir.
Şifresiz çoxu bu gündədir. Məgər göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzun, dağların, ağacların, heyvanların, insanların xeyli hissəsinin Allaha səcdə etdiyini görmürsən mi? Bunu açıq aydın izah edir Allah Taala. Günəş, ay, ulduz, heyvanlar, ağaclar, dənizlər, çay, hamısı Allahın buyruğu ilə gedir. Fikir versəz, onlar heç biri o qayda qanunlardan kənara çıxmır. Günəş elə neçə əsrlərdir öz trayektoriyası ilə hərəkət edir. Ay da, ulduzlar da, çay da öz axarı ilə axır, dağlar da öz yerində, ağaclar da, bulud, yağış, hamısı. Və gör nə deyir burada? İncəliyə bax, ha. İnsanların bir hissəsinin Allaha itaat elədiyini görmürsən mi? Demək, insanların hamısı doğru yolda deyil, bir hissəsi. Məxluqatın hamısı doğru yoldadır. Hamısı Allahın buyruqlarına itaat edir. Tərəddüdsüz. Amma insanların bir hissəsi. Ayənin axırında nə deyir? Onların əksəriyyəti əzab çəkməyə layiqdir. Bu çox qorxulu ayədir. Və bu ayəni izah edən hədisdə İmam Buxari Müslimin səhihlərində hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü Allah Subhanahu taala Adəm əleyhissalama deyəcək ki, insanlar, yəni zürriyyətindən də qiyamətə qədər nə qədər insanlar var, o insanların arasından hər 100 nəfərdən birini cənnətə, 99-un cəhənnəmə ayır. Bu çox qorxuludur. Çox qorxuludur, qardaşlar. O bir nəfərlərdən olmaq, əgər Allah taala bizə nəsib edibsə, doğru yolda getmək, bunu qoruyun. Gecə gündüz deyin, ya mukallibəl qulub, səbbit qalbi alə dinik. Ey qəlbləri çevirin Allahım. Ölənə qədər mənim qəlbimi dinin üzərində sabit et. Bu dinlə yaşayım, bu dinlə də bu dünyadan köçüm gedim. İbrahim əleyhissalamın duası var, Yusuf əleyhissalamın duası var. Sonda bu duaları edəcəm inşallah. Və bir də bir ayə onların çoxu ancaq şərik qoşaraq Allaha iman gətirir. Bunu axıra saxlamışam bu ayəni. Niyə? Milyard yarım müsəlman, özünüz də görürsünüz ki, mən müsəlmanam deyir özünə. Baxırsan ki, gedir ağacın yanında deyir ki, ay ağac, mənə övlad ver. Ağacdan hərə bir ip də bağlayır, kəndir də bağlayır, parça da bağlayır ki, bu övladı olacaq bunun. Bu müsəlmancılığına bax bunun. Gedir daşa əlini sürtür ki, ay daş mənə, nə bilim, ruzu ver. Gedir qəbiri öpür ki, ay qəbir, mənə övlad ver. Peyğəmbər sallallahu aleyhi ve sellem belə edib mi? Sahabələr belə edib mi? Demək, Allah Taala bilir kimə hidayət verir. Və ya məsələn üçün namaz qılır adam. Namaz qılır. Namaz qılarkən özünü göstərir ki, mən namaz qılanım. Getdi onun bütün əməlləri. Riyakardır bu. Və yaxud cəmaat namazında, cəmaat yanında namazı vaxtında qılır. Elə ki, cəmaat görmür bunu, 5 namazı birləşdirir, qılır. Və yaxud buraxır namazları ki, namaz qılmasam da olar. Yaşa dolandan sonra qəzalarını qılaram. Ha, belə adamlar haqqında, adı müsəlmandır ya bunun, belə adamlar haqqında Allah Taala gör nə deyir? Fəvailun, vail, cəhənnəmdə dərəyən bir adıdır. Cəhənnəmli olacaqlar. Fəvailun lil musallin. Namaz qılanların, o namaz qılanların halına ki, vay onların halına ki, əlləzinəhum an salatihim səhun, əlləzinəhum yuraun. Namazı necə gəldi qılır? Yaxud özünü göstərir namaz qılır. Ki, mən namaz qılanam. Onların bütün əməlləri puçulub gedir. İndi, qardaşlar, mən 3 dənə sizə əhvalat danışacam. Ağladacaq bu əhvalatlar sizi. Çox təsirli əhvalatlardır. Birincisi, Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında olur. Bu hədisi İmam Müslim öz səhihində rəvayət edib, İbn Abbas radiyallahu anhu rəvayət edir bunu. Deməli, Məkkədə Dimad adlı bir şəxsiyyət olur. Həmin bu Dimad falçı olur. Cinlərlə əlaqədə olur. Cin vurmuş adamları ofsun oxumaqla müalicə edir. Həkimdir öz aləmində. Gəlir Kəbənin yanına, görür ki, Kəbənin yanında Abu Cəhildi, Abu Ləhəb və digərləri öz aralarında söhbət edir, deyir ki, bu Muhammədi cin vurub, başı xarab olub. Deyir ki, göydən nəsə ona gəlir. Demad öz-özünə deyir ki, gedin bu yazığı müalicə edin. Bu dəli olub. Gedir, tapır Peyğəmbər sallallahu aleyhi ve sellemi. Deyir, ey Muhammed,
Eşitmişəm, cin vurub səni, başın xarab olub. Gəl sənə müalicə edim, yazıqsan. Bax, hansı birimizə bir nəfər gəlib yolda tutub bizə bu sözü desə, neyin yər? Vurar onu. Ən azı deyər ki, rədd ol burdan. Çobutcasına onu özündən uzaqlaşdırar. Lakin Muhammed sallallahu aleyhi ve sellem böyük əxlaq sahibidir. Onun bu sözlərinə rəğmən onun üzünə təbəssüm edir. Və istəyir ona başa salsın İslam dinini. Rasulullah sallallahu aleyhi ve sellem də adətidir. Allahdan neysə danışanda, nəsiyyət eləməyə başlayanda xutbətül həcə deyirlər buna. Cümələrdə, bugün də cümədə eşitmişsiniz yəqin ki, İnnəl həmdəlilləh, nəhmədühü və nəstəyinuhu və nəstəxfiruhu və nəuzu billəhi min şururi ənfusinə və min seyyiyyəti əməlinə mən yəhdiyilləh fələ mudulləlləh və mən yudlil fələ hədiyələh və əşhədu ən lə iləhə illəllah vəhdəhu lə şərikələh və əşhədu ənnə Muhammədən abduhu və rasuluh. Bunu deyir, istəyir nəsiyyət eləsin, bunda ağzı açıq qalıb belə, heyrətdən. Ki çoban, yazıb oxumağı bacarmayan, muncuq kimi cümlələr dedi. Deyir, ey Muhammed, bir də təkrar elə, nə dedin? Peyğəmbər sallallahu aleyhi ve sellem bir də o duanı edir. Bir də təkrar elə, bir də duanı təkrar edəndə əlini uzadır, deyir ki, ver əlini. Mən şahidliyi gətirirəm ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur və həqiqətən sən onun göndərdiyi elçisisən. İslamı qəbul edir. Sonra dalıcan gör nə deyir. Deyir, ey Muhammed, mən indiyə qədər şairlərin, ədiblərin, münəccimlərin, kahinlərin, seyirbazların belə gözəl, təmtəraqlı sözlərini çox eşitmişəm. Heyrətamiz sözlər, cümlələr. Sənin dediyinin bənzərini heç yerdə eşitməmişəm. Sənin dediyin sözlər mənim qəlbimə yeridir. Allah təala ona hidayət verir. Və həmin adam qayıdır, öz qəbiləsini də İslama dəvət edir. Bir əxlaq fikir verir, hidayət verir Allah Subhanahu taala. İkinci hadisə böyük tabiinlərdəndir. Tabiin, yəni sahabənin tələbələrindən, onları görənlərdən. Zazan adlı özü rəvayət edir. Deyir ki, mən deyir, gənc idim. Gözəl səsim var idi. Tez-tez dostlarımızla yığışırdıq. Şərab qoyurduq ortalığa, yiyib içirdi və mən də öz səsimlə zəmbur salıb oxuyurdum. Zəmbur tara bənzər bir musiqi alətidir. Bir gün yenə dostlarımızla yığışdıq, ortaya şərabı qoyduq, zəmburu elə əlimə alanda baxdım ki, uzaqdan bir nəfər gəlir. Bu adamın, hamımız baxdıq ki, bu adamın görkəmi elə zəhmlidir ki, elə zəhmli görkəmi var. Uzaqdan onu görəndə özümüzü yığışdırdıq, tez şərabı masanın altına, zəmburu da gizlətdim ki, görməsin. Ayıbdır. Yaşlı adamdır özü də belə zəhmli. Gəldi, yaxınlaşdı. Mənə çatanda həmin o zəhmli adam birdən-birə təbəssüm edir, tamam dəyişdi. Çiynimdən tutdu, gülə-gülə dedi ki, oğlum, əgər sən bu gözəl səsinlə Quran oxusan, bu sənin üçün daha xeyirli olar. Və çıxıb getdi. Gözlərim bir yaşla doldu. Orada oturanların da hamısının gözü yaşla doldu. Çox təsir elədi bizə. Şərabı çıxarıb atdıq kənara ki, bir də şərab içməyəcəyik. O əlimdəki zamburu da vurub sındırdım ki, bitdi. Bugündən artıq Quran oxumağa başlayacam. İbadətə başlayacam. Sonra qasa-qasa getdim həmin adamın arxasınca. Arxadan gəlib çatdım ona, çiynindən tutdum. Mənə tərəf fırlanıb, mənim gözümün yaşla olduğunu görəndə başa düşdü ki, artıq Allah təala hidayət verib mənə. Qucaqladı mənə. Qucaqladı, onun da gözü yaşla dolub, qucaqladı, dedi ki, aramıza xoş gəldin, qardaşım. Çıxdı, getdi. Heç birimiz bunu tanımırıq, kimdir bu? Qayıtdım, gəldim ora, cavanlar heç biri tanımır. Kənarda yaşlılardan soruşdum ki, bu adam kim idi, tanıyırsınız? Dedilər, əlbəttə. Bu Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabəsi Abdullah ibn Məsud radiyallahu anh. Bax gör, dəvətlərində bunların necə bərəkət var idi. Üçüncü misalı da çəkəcəm. Bu da gözəl əhvalatdır, düzdür. Bu əhvalatı danışanlar
istinad etdiyi mənbə o qədər də tutarlı mənbə deyil. Elə bu yüzdən də bir çox alimlər bu rəvayətin zəif olduğunu deyir, amma rəvayətdir və ibrətamiz rəvayətdir deyə bunu bir çox xütbələrdə elməhli danışıb, bunda bir danışmağımızda ibrət olar. Bundan da ibrət alırlar gənclər. Deməli, tarixdə Abdullah ibn Məsləmə Əl-Qanəbi adlı böyük şəxsiyyət olub, rahimahullah. Bu mühəddisdir, hədis alimi. Və hədis elmində də belədir, mərtəbələr var orada. Ən aşağı mərtəbə kəzzəbdir, yalancı. Ondan heç kəs hədis götürmür. Sonra gəlir dayıf, zəif ravidi, ondan da rəvayət qəbul eləmirlər. Sonra saduq gəlir, yəni həsən rəvayətlər. Belə-belə-belə-belə-belə ən hündür mərtəbə fiqatun fiqadır. Etibarlı. Yəni danışdı hədisi, ondan götürürsən. Çünki heç vaxt yalan danışmayıb. Bu alimin də mərtəbəsinə baxanda görürsən ki, bu həmin o mərtəbədədir. Ən yüksək mərtəbədə. Deməli, əvvəli necə olur bu adamın? Əvvəli şərab düşkünü olur. Tez-tez dostları ilə yığışıb şərab içirmiş. Yenə bir gün dostlarını gözləyir ki, gəlsinlər onlarla bir yerdə şərab içsin və bayırda qapının ağzında oturub, daşın üstündə gözləyir. Bu vaxt görür ki, uzaqdan bir toplum gəlir. 200-300 adam. Hamısı piyada gəlir, amma qarşılarında bir nəfər mini üzərində gəlir. Başa düşür ki, qarşıda gələn hörmətli şəxsdir. Heç kəs onun qarşısına keçmir, arxadan sualı verib arxaya keçir. Yaxınlaşır, cəmatdan soruşur ki, bu kimdir? Deyirlər, sən tanımırsan, bu adamı bütün İslam ümməti tanıyır. Bu mühəddisdir, Şöbə ibn-il Həccac. Böyük mühəddislərdəndir. Deyir, nə? Hədis alimidir. O cahildir də. Keçir bunun qarşı tərəfinə. O miniyin ofsarından tutur dayandırır. Deyən görün, mənə bir hədis danış. Şöbə ibn-il Həccac baxır ki, bu cahildir, tərbiyəsiz deyir. Buna deyir ki, sən hədis danışılmağa layiq adam deyilsən. Xəncərin çıxar. Deyir, danışmasam vuracam səni. Deyir, yaxşı. Şöbə radiyallahu anh deyir ki, rahimahullah deyir ki, bütün peyğəmbərlərin, yəni nə qədər peyğəmbəri olub indiyə qədər, hamısının öz ümmətinə bir nəsiyyəti olub. Muhammed s.ə.v-in də bu ümmətə nəsiyyəti, həmin o nəsiyyəti deyəcəm sənə. Peyğəmbər s.ə.v deyir ki, utanmırsansa istədiyini elə. Bu başını salır aşağı, utana-utana çıxıb gedir. Gəlir evə, evdə nə qədər şərab şüşələri var, aparır hamısını zibilliyə atır. Sonra gəlir, boxçasını yığır, anasına deyir ki, anacan, mən gedirəm Mədinəyə. Anası deyir, niyə gedirsin? Deyir, hədisi öyrənməyə. Gedir Malik ibn Ənəsin yanına, böyük alimlərdən də. Oturur onun yanında hədis elmini öyrənir və o dərəcəyə gəlib çatır. Ondan kim ki, hədis rəvayət edib, bir dənə onlara baxsaz, biləcəksiniz ki, bu adam hansı səviyyədə olan mühəddisdir. Buxari, Muslim və digərləri ondan hədis rəvayət edib. Əbudullah ibn Məsləmə Əl-Qanəbi, məşhur alimdir, rahiməhullah. İndi, qardaşlar, təbii ki, məni dinləyən hər bir qardaşımın, bacımın bu İslama gəlişinin bir səbəbi var. Elə deyilmi? Hər birinin bir səbəbi var. Hər biri o səbəbi və həmin o günü, o gün ki, Allah Taala ona hidayət verib, hansı səbəblə xatırlasın. Xatırlasın, əsas orada nəyi xatırlasın? Həmin gün ki, hidayət gəldi, ondan sonraki ibadətə başladı. Həmin günlər nə cür ibadət edirdi? İndi isə ibadət onun üçün nə cür adiləşib, necə gəldi namazını qılır, necə gəldi Quran oxuyur, necə gəldi zikr eləyir. Peşman olub təzdən qayıtsın həmin günə. Başa düşsün ki, əgər Allah ona hidayət verməsə idi, onun axırı yaxşı olmayacaqdı. Sahabələr niyə şükür eləyir ki, əgər Allah bizə hidayət verməsə idi, yəni biz cəhənnəmli ola bilərdik, özdə əbədi. Həmin o günü
düşünüb şükür etsinlər. Mənim bir dostum, daha doğrusu şeyx, böyük şeyxlərdən biri, həm də dostumdur. Bir məclisdə idik. O məclisdəkilərdən biri dedi ki, şeyx, sən alim adamsan, şeyxsən, çox oxumusan. Bir kəlmə ilə bizə elə bir söz de ki, ömür boyu imanımızın qalxmasına təsir eləsin. İndi deyirəm, subhanallah, qəhər boğur mə, o yadıma düşəndə onun sözü. Nə dedi, bilirsiniz? Subhanallah. Dedi ki, mənə hidayət verməmişdən əvvəl canımı almayan Allaha həmd olsun. Dediyim sözü başa düşdünüz, nə demək istəyirəm? Mənə hidayət verməmişdən əvvəl canımı almayan Allaha həmd olsun. Yəni, mənə hidayət verməmişdən əvvəl canımı alsaydı, qutardı. Bittim mən, getdim cəhənnəmə. Hidayət vermədən əvvəl canımı almayıb, hidayət verib. Sonra canımı al, ona həmd olsun. Bax, gör nə qızıl hərflərlə yazılası sözdür bu. Mənə hidayət verməmişdən əvvəl canımı almayan Allaha həmd olsun. Mən də sonda, əziz qardaş və bacılarım, hamınıza, hamımız üçün bizə Allahın öyrətdiyi iki gözəl dua ilə, Quran ayəsidir bunlar. Biri İbrahim aleyhissalamın duasıdır, biri də Yusuf aleyhissalamın. Hamımız üçün Allaha dua edib deyirəm. Rabbi həb lənə hükmən və əlhiqnə bis salihin və cəllənə lisəni sıdqin fil əxirin və cəllənə min varətəti cənnətin nəyim. İbrahim aleyhissalamın duasıdır. Bizə öyrətdiyi dua. Ey Rəbbimiz! Bizə hikmət bəxş et və bizi əməli salihlərə qovuşdur. Sonra gələn nəsillər arasında həmişə xoş xatirələrlə yad edilək deyə bizə gözəl ad qismət elə və bizi nəyim cənnətinin varislərindən et. İkinci duamız da belədir. Fatirə səməvati vəl ard, əntə vəliyyuna fid dünya vəl əxirə, təvaffənə muslimina vəl həqnə bis salihin. Yusuf aleyhissalamın duasıdır. Ey göyləri və yeri yaradan Rəbbimiz! Dünyada da, ahirətdə də bizim himayədarımız sənsən. Bizim canımızı müsəlman olduğumuz halda al və bizi əməli salih qullarına qovuşdur. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu iləyik.